Bax, sən Şirin, öz sözünə əməl eləyə bilmədin. Qızı Fərmana ərə verəcək. Gəlmişik qızımız Reyhanı, oğlun Fərman üçün istəyək. Mən hər şey elədim, amma sən heç nə eləmirsən. Reyhandan ümidli üz, game over. Game over? Aa, sən məndən qov. Amma mən Reyhana görə hər şeyə gedərəm. Salam. Biz bu evi sata bilərik. Sattım, sattım. Ha, mən Eminor, yazın gəlişini xəbər verdiyinə görə qaran quşu, nakazı seriyan oğanam, hala. Şirini qarabaqara istəyirsiniz, moment tapan kimi basırsınız maşınlara. Qərdəşimin qərdəşi göydən gəlib. Oktay. Vay. Manaf müğənnidir bəyə. Nədir bəyə? Manaf kişidir. Pul söhbətini həll elə. Mən əslində banka birinci zəfərdir ki, üzü maskasız gəlirəm. Bu elçili yalınmadı. Şirin çayı gətirir. Şirin serialı 4 avqust 23.15-də Xəzərdə. Xüsusi sponsorlar Bizon, Sleepy uşaq bezləri, Patron tumları, Doymaq un və makaron məhsulları, Jetur Azərbaycan, 1-2 dönər shop, Green Home Construction, Aydin şokoladları.